İqtisadiyyat xəbərləri davam edir. Bugün nəqliyyat vasitələri və helikopterlər üçün növbəti hərrac keçirilib. Helikopterlərdən biri hərraca 5-ci dəfə 50% endirimlə çıxarılıb. Hərracda Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin balansında olan 3 helikopter uğrunda mübarizə aparıldı. 2017-ci ilə qədər istismar edilən Airbus AC-135P2 model helikopter ilkin satış qiymətinə, yəni 1 milyon manata satıldı. Hava nəqliyyat vasitəsini satın alan şəxs hərraca öncədən satış qiymətinin 10% həcmində beh ödəyərək qatılıb. Biz internet saytından helikopterin hərraca çıxarılmasını bildik. Hazırda bu helikopter nasazdır. Biz onu Dubai'ye aparıb təmir etdirdikdən sonra daşımalarda istifadə edəcəyik. Şirkətimiz yük daşımalarda ixtisaslaşıb. Əsasən platformalara yüklər daşıyırıq. Parkımızda 39 helikopter var. Dünyanın bütün helikopter hərraclarında iştirak edirik. Yeri gəlmişkən, satılan helikopter hərraca 5-ci dəfə 50% indirimlə təkrar çıxarılırdı. Ümumilikdə 3 helikopter çıxarılmışdı hərraca. Lakin onların biri üzrə hərrac baş tutdu və helikopter hərracda satıldı. 2009-cu il buraxılışlıdır, 90 uçuş saatına malikdir. Bugün baş tutan hərracda bir helikopterlə yanaşı 29 nəqliyyat vasitəsi də özəlləşdirildi. Hərraca çıxarılan əmlaklarla bağlı məlumatı emlak.gov.az və özəlləşmə portalından almaq mümkündür. Samir Cəbbarov, İqtisadiyyat xəbərləri.